Salam əziz uşaqlar, bugün sizə ustad dərsləri keçəcəm. İlk hərəkətimiz topu necə qəbul eləmək lazımdır. Topu qəbul edirik bu hissəyinə. Topu qəbul etməzdən qabaq sağa və sola baxmalıyıq. Bizim ikinci hərəkət topu qəbul etməkdən qabaq bütün meydanı görmək üçün bu vəziyyətdə durmalıyıq. Görürəm solu və sağı və bu tərəfi. Bizim üçüncü hərəkət. Əziz uşaqlar, və indi məşqdən sonra bərpa oluruq. Bugünlük bu qədər. Evdə qalın və idman eləyin.